Salam, Bakı Modelin Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Əziz dinləyicilər, ötən dərsimizdə biz artıq qədim şərqə səyahətə başlamışdıq. Bugün qədim şərqə olan səyahətimizi davam edirik. Növbəti dayanacağımız qədim iki çay arasıdır. Qədim Dəzlə və Fərat çayları arasındakı düzənlik Mesopotamiya adlanırdı. Mesopotamiya Yunan dilində iki çay arası deməkdir. Mesopotamiyanın ən qədim sakinləri türk dilli Şumerlərdir. Şumerlər iki çay arasının yerli sakinləri olmamışdılar. Bir çox alimlər onları Altay dağlarından köç etmiş qədim türk tayfaları hesab edir. Şumerlər Mesopotamiyaya eramızdan əvvəl 7-6 minilliklər arasındakı dövrdə gəlmişlər və onlar Mesopotamiyanın cənubunda məskən saldılar. Bu səbəbdən Mesopotamiyanın cənubu həm də qədim Şumer adlanır. Burada nə meşə, nə metal, nə də tikinti daşı var idi. Nil çayından fərqli olaraq Fərat və Dəzlə çaylarının daşqınları çox dağıdıcı təsirə malik idi. Ərazinin çox hissəsi suyun altında qalırdı. Şumerlərin gəlişi ilə vəziyyət kəskin şəkildə dəyişdi. Çaylarda bəndlərin qurulması, suvarma kanallarının çəkilməsi əkinçiliyin inkişafına şərait yaratdı və ərazini çiçəklənən diyara çevirdi. Cənubi Mesopotamiya münbit və məhsullar torpaqlara çevrildi. Çayların ətrafında yaranan bu kiçik yaşayış məskənləri zaman keçdikcə şəhərlərə çevrildi. Burada eramızın əvvəl 3-cü minilliyin əvvəllərindən başlayaraq Ur, Uruq, Kiş, Eredu, Lagash, Umma, Nippur və digər Şumer şəhərləri meydana gəlmişdi. Erkən Şumer şəhər dövlətləri En adlanan kahin tərəfindən idarə olunurdu. O şəhərin idarə olunmasında və məbəd işlərində ölkənin təsərrüfat həyatına, suvarma kanallarının çəkilməsinə, hərbi işlərə rəhbərlik edirdi. Lakin eramızdan əvvəl 3-cü minillikdə şəhərlər arasında başlanan hərbi toqquşmalar hərbi başçıların nüfuzunu artırdı. Tədricən bu hərbi başçılar Ensi yaxud Lugal adlanan hökmdarlara çevrildilər. Beləliklə, eramızdan əvvəl 3-cü minilliyin birinci yarısında Mesopotamiyada idarə etmə orqanları, qanunları, ordusu olan inkişaf etmiş şəhər dövlətlər meydana gəldi. Hökmdarlar dövlətin başçısı olmaqla yanaşı, ordu komandanı və baş kahin vəzifəsini də öz əllərində almışdılar. Əsrlərlə davam edən müharibələr Şumerlərin bir xalq kimi azalmasına, şəhər dövlətlərinin isə zəifləməsinə səbəb olmuşdu. Şumerlərin Mesopotamiyadakı zəngin dövlətçilik təcrübəsi ilə yanaşı, böyük və möhtəşəm bir mədəniyyətə də sahib olmuşdular. İlk zamanlar Misirlilər kimi şəkli yazılardan istifadə edən Şumerlər eramızdan əvvəl 3-cü minilliyin əvvəllərində müxtəlif işarələrdən ibarət mixi yazılı sistemini ixtira etdilər. Sonralar şimalda yaşayan Akkadlar, Babillər və Aşurlar da mixi yazısını mənimsədilər. Şumer şəhər dövlətlərinin hər birinin öz tanrısı və bu tanrının şərəfinə inşa edilən məbədləri Zikkurat vardı. Mesopotamiya memarlığına xas olan Zikkurat 3, 5, 7 mərtəbədən ibarət pilləli məbədləri idi. Zikkuratın yuxarı pilləsində kiçik ibadətgah yerləşirdi. Zikkuratdan səma cisimlərini müşahidə etmək üçün rəsədxana kimi də istifadə edirdilər. Memarlar əzəmətli, gözəl məbəd və saraylar tikməyi bacarırdılar. İnşaatda çiy kərpicdən istifadə olunurdu. Məbədlər təpələr üzərində tikilirdi. Məbəd divarları müxtəlif təsvirlərlə bəzədilirdi. Daş və mərmərdən heykəlciklər yonulurdu. Mesopotamiyada zərgərlik, silah qayırma və başqa sənət sahələri də inkişaf etmişdi. Sənətkarlar müxtəlif daşlardan möhürlər hazırlayırdılar. Bu möhürlərin üzərində insan, heyvan şəkilləri təsvir edilirdi. Şumerdə dama oyununun ilkin nümunəsi olan oyun lövhəsi də yaradılmışdı. Beləliklə, tarixdə bir çox yeniliklərlə yadda qalmış Şumerlərin tarixi haqqında qısa tanışlığımız oldu. Növbəti dayanacağımız yenə də Qədim Şərq olacaq. Qədim Şərq Mesopotamiya bölgəsi olacaq. Qədim
Şumer şehir devletlerinin süqutundan sonra Mesopotamiyada daha güclü ve mühteşem imperiyalar yaranacak. Bu bölgede tarihte ilk defa hüquqi esasları yaratmış devletin tarixini öğrenmeye çalışacağız. Eğer sizi de bu mövzu maraqlandırırsa, bizim növbəti dersimizi kaçırmayın. Hələlik.